Sualının üçüncü sualını oxuyuruq. Fotosintez prosesidir yenə. Bitkini 3 gün qaranlıqda saxlayıb sonra işığa qoymuşduq. Yarpağın üzərini örtmüşdük. Üçüncü sualda nə soruşur? Üzərinə yod məhlulu əlavə edildikdə yarpağın hansı hissəsinin rəngi necə dəyişir? Cavabınızı əsaslandırın deyir yenə. Tam rəngin soruşur və necə dəyişir deyir. 1-2 yarpağı bildik ki, birinci saldıq biz isti suya, sonra saldıq spirtə, sonra soyuq su ilə yuduq, üstünə yod tökdük. Və açıq qalan hissəsi 50 kvadrat santimetr idi. Bu hissələrdə nişasta olduğu üçün bu hissələr göy rəngə boyanacaqdır. Göy rəngə boyanacaqdır. Çünki nişastanı təyin edən yoddur. Yodun təsirindən nişasta göyərir. Göy rəngə boyanır. Onun üçün də bu iki hissə göyərəcək. Bəs bu örtdüyümüz hissə nə üçün göyərmədi? Səbəbi nə idi? Səbəb də çünki bu hissədə qaranlıq olduğu üçün işıq düşmədi və fotosintez getmədiyi üçün göyərməyəcəkdir. Cavab belədir. Yod məhlulu əlavə etdikdə açıq qalan işıq düşən hissələr göy rəngə boyanır. Həmin hissədə çünki işıq düşdüyündən fotosintez gedib nişasta əmələ gəlibdir. Örtdüyümüz hissədə isə deyək ki, qaranlıq olubdur, göy rəngə boyanmayıbdır. Nişasta da bilirik ki, yodun təsirindən göyəribdir. Əsası da budur.